42 yaşında xəstəmizi kroniki komil olmuş babası ilə bir əməliyyat edirik. Əməliyyatı spinal anestezi ilə icra edirik. Və xəstəmiz də hal-hazırda heç bir şey hiss eləmir. Qardaş, sənin şikayətin nə idi? Nə narahat edirdi səni klinikə müraciət edərdin? Babası dəyərdən artıq son günlər arzu verdi. Kronzatçı olurdu? Olurdu, bəli. İndi hal-hazırda bir şey hiss eləmir sən? Heç. Normal. Heç bir şey hiss eləmir. Kral anestezi Sanki uzanım istirahat eləmiş kimi yox. Bu başının köməkdən əməliyyatımızı icra edirik. Əməliyyat bir dəqiqə qalmış 20 dəqiqə başladı. 11-də 5 dəqiqə qalır. 15 dəqiqə ərzində əməliyyatı spinal anesteziyayla bu başının vasitəsini icra elədik. Xəstəmizdə heç bir şey hiss eləmir. Əməliyyatı başa salıb çatdırdıq. İştirak edənlərə təşəkkür edirəm. Sağ ol. Əməliyyət demək olmaz, heç bilmədim necə başladı, necə getirdi. Sağ olsun, mən çox qanun etdirilərəm. Allah razı olsun. Allah şəfalı etdirilərəm.